Yeni Nəfəs qısa metrajlı filmlərin ssenari müsabiqəsinə nəhayət ki yekun vuruldu. Təqdim olunan 250-dən artıq işdən yalnız 139-u müsabiqəyə daxil edilib. Kimliyi gizli saxlanılan 7 nəfərdən ibarət münsiflər heyəti aylar ərzində seçim etdi. İlk üçlüyü və fərqlənmiş daha 7 ssenarini bu həftə ictimaiyyətə açıqladı. Maraqlı məqamlardan biri odur ki, müsabiqənin əsas mükafatı, Qran Prini heç bir ssenari qazanmadı. Potensial var, mən çox sevinirəm və müsabiqə çox gözəl nəticələr verdi, yəni çox, gələcək üçün çox yaxşı ssenariyalar var, həm animasiya, həm bədii, deməli, qısa metrajlı filmlər üçün. Mədəniyyət və Turizm Nazirliyinin dəstəyi, Azərbaycan Respublikası Kinematografçılar İttifaqının təşkilatçılığı ilə reallaşan müsabiqənin əsas məqsədi gənc və istedadlı ssenaristləri üzə çıxarmaqdır. Müsabiqəyə yaşı 35-ə qədər olan hər kəs 20 səhifədən çox olmamaq şərti ilə istənilən janrda, bədii, sənədli və animasiya ssenarilərini çap olunmuş şəkildə və elektron variantda təqdim etməli idi. Qeyd edək ki, fərqlənmiş ssenarilərdən birinin ekranlaşdırılması nəzərdə tutulur ki, bunu da nüfuzlu kino xadimlərindən ibarət bədii şura müəyyən edəcək. Mənim təqdim etdiyim, müsabiqəyə təqdim etdiyim ssenari Qanadlar adlanırdı. Mən ümumiyyətlə ssenari yaradıcılığında ən üstün tutduğum prinsip kreativlikdir ki, bunu da bu ssenarimdə açıq-aşkar göstərməyə çalışmışdım və gözləmirdim. Yəni, ssenari ilə tanış olan insanlar, şəxsən müsiflər heyəti də yəni, təqdim etmədən sonra bunu mənə dedilər. Məsələn, orada bir səhnə olur ki, qoca nənə, baba arasında onlar lalkar olurlar. Amma buna baxmayaraq öz aralarında, öz dillərində mübahisə edirlər. Bu mübahisənin nəticəsində biri o birisinə kül qabını atır və o əylərkən pəncərədən düşür aşağı. Bir neçə səhnə sonra aşağıdan keçən soyğunçunun birinə həmən kül qabı başına düşür. Yəni bir neçə hadisə sonra baş verdiyi üçün bu tamaşaçılarda biraz sonradan fikirləşir ki, ha, bu həmən o kül qabı idi ki, səhnə hadisələrin əvvəlində evdə baş vermişdi. Yəni müsabiqəyə gəldikdə isə gözləmirdim düzü deyəsəm, amma çox inanırdım və indi də əmin oldum ki, doğrudan da bu müsabiqə ədalət və obyektivlik prinsipi üzərində qurulub. Bunun üçün də film fonduna, Cəmil müəllimə və müsiflər heyətinin bütün iştirakçılarına çox böyük minnətdarlıq bildirirəm və yer tutmayan gənclərə isə onu demək istəyirəm ki, bugün bütün ssenarilər həqiqətən də özlərini xoşbəxt hiss edirlər, çünki peşəkar insanlar tərəfindən onların ssenariləri vərəqləndilər. Bunun üçün hər bir gənc mənə elə gəlir ki, sevinməli və özünü qalib hiss etməlidir. Çox sağ olun.